Mən düşünürəm ki, o zaman Trump müharibəni mən dayandıracağıma əsaslandıranda Biden deyib ki, indi biz elə vəziyyəti yaradaq ki, siz də bir baxın bunun arxasında necə edə bilərsiniz. Hı. Yəni, biraz onun hesablaması, Bidenin bu qərarı verməsi planlanmışdı ki, müharibədəki vəziyyət elə nəzarətdən çıxsın ki, əslində Trump bu qərarı vermək istəyəndə sahədəki bu əsaslar öz əksini tapmasın, tərəflərin razılığı baxımına. Amma bu Trumpın əlinə biraz oynadı bu qərar. Nədən? Trump dedi ki, tamam, iki tərəf yanvarın 20-sinə qədər maksimum nə edə bilərlərsə, sahədə görəcəyi maksimum edəndə də tərəflərin tükənməsi daha tez baş verir. Tükənməsi tezə baş verəndə o şərtlər ki, tamam, müharibə dayansın, düşünürəm, o açar Amerika Birləşmiş Ştatlarındadır. Bilirsiniz, hansı hissəsində o açar? Məsəl üçün, iki variant var. Birinci, Rusiyaya deyək ki, dedi ki, masaya oturmalısınız, atəşkəsi dondurmalısınız. Rusiya dedi ki, mənim şərtlərimdə, Trump demir ki, kimin şərtlərində müharibəni bitirəcəm. O zaman deyəcək, Ukrayna razılaş. Ukrayna razılaşmasa nə edə bilər? Açar dediyim ki, o deyək ki, bundan sonraki yardım dayandırılır. Ukraynanı fakt qarşısında qoya biləcək bir mövqeyi olduğu üçün düşünürəm ki, o Ukraynanı məcbur edə biləcək müharibənin dayandırılmasını. Əks təqdirdə desəniz ki, Rusiyanı məcbur edə bilərmi müharibənin dayandırılmasını? Mən düşünürəm ki, Rusiya o halda ki, məcbur edilə bilərdi, NATO maksimum gücünü qoysun ortaya, Ukraynanı dəstəkləsin və Rusiyanı fakt qarşısında qoysun. O mövqeyi NATO göstərmir. Dediyiniz o şəxsiyyətin də əraziyə cəlb edilməsi Ukraynaya, o hərbi texniki yardımın yanında şəxsiyyətin, NATO-nun qüvvələrinin Ukrayna ərazisində yeridilməməsi bu deməkdir ki, NATO Amerika Birləşmiş Ştatları nə deyəcəksə onun marağında olacaq. Bu səbəbdən Trump 20 yanvara desəniz ki, müharibənin davam etməsi üzərindən müharibəni dayandıran mövqeyində zəif gələcəkmi? Mən düşünürüm, o zəif gəlməyəcək. Biraz əslində güclü gələcək.